Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, bu ilin may ayının 9-unda saat 22 radələrində 1952-ci il təvəllüdlü Axundov Rəşid Məhərrəm oğlunun kirayədə yaşadığı Səbail rayonu Fikrət Əmirov küçəsi ev 1 mənzil 54 ünvanında üzərində xəsarət izləri olan meyitinin aşkar edilməsi faktı ilə bağlı Səbail rayonu prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq İstintaqın davam etdirilməsi Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə edilib. Cinayət prosesual qanunvericiliyə əsasən planlaşdırılaraq aparılmış istintaq tədbirləri ilə Rəşid Axundovun arvadı İsmailova İnessa tərəfindən yaşadıkları mənzildə 9 may 2021-ci il tarixdə saat 18 radələrində ailə münaqişəsi zəminində aralarında yaranmış mübahisə zamanı ərini cəzalandırmaq məqsədi ilə əli ilə zor tətbiq edib bədəninin müxtəlif nahiyələrinə zərbələr endirməsinə bununla kifayətlənməyərək əməli davam etdirib Rəşid Axundovun daimi boynunda gəzdirdiyi gümüş boyunbağıdan tutub dartmaqla həyat üçün təhlükəli olan sağlamlığa ağır zərər vuran bədən xəsarətləri yetirib boğaraq mexaniki asfiksiya nəticəsində Rəşid Axundovu qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. 10 avqust 2021-ci il tarixdə İnessa İsmailova barəsində Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunmaqla məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.